düştü o təqvimin bir varağı da. Ömürdən bir ildə beləcə getdi. Allahın yazdığı qədərə, baxda nə deyə bilərəm? Sadəcə getdi. Cavandım, yaşadım bir qoca ömrü. Ucaltdım göylərə balaca ömrü. Üzün ağ etsəm də qaraca ömrün qaraca gəlmişdi. Qaraca getdi. Nahaq iş görəndə dur, günah dedim. Yerdə qalmaz heç vaxt aman ah dedim. Allahı çağırdım, ya Allah dedim. Bilmədim səs sədam haracan getdi. Hələm tamarzıyam xoş günə, aya. Getsəm qaydacam mən bu dünyaya. Furqani öləndə deyin obaya, ölmədi. Göylərə əlaca getdi. Furqani öləndə deyin obaya, ölmədi. Göylərə əlaca getdi.